Daxili İşlər Nazirliyi anasını təhqir edən polislə bağlı sosial şəbəkələrdə yayılan məlumatlara münasibət bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis İdarəsinin operatoru Kamran Abbasov ailə münaqişəsi zəminində valideynlərinə qarşı yol verdiyi kobud davranışa, işlətdiyi nalayiq ifadələrə, bununla da daxili işlər orqanları əməkdaşlarının etik davranış kodeksi ilə müəyyən olmuş qaydaların tələblərini pozduğuna görə daxili işlər orqanlarında xidmətdən xaric edilib. Qeyd edək ki, yayılan videoda Kamran Abbasov anasının evinə gələrək onu təhqir edib, xəsarət yetirməyə cəhd göstərib. Bundan sonra ana onu evindən qovub. Sən boyun olarsan ha. Ay yaxşı.